20 Yanvar 1990 yılında şehit olan evlatlarımızın bir dəqiqəli anın sütüyle yad edin. Azərbaycan Respublikası şəhid ailələrinə sosial dəstək ictimai birliyini 30 il çiğinlərində daşıyan onun sədri və bu tədbirin təşkilatçısı olan Almaz xanım bir söz sizindir. Qonaqları salamlamaq üçün sözü veririk. Amma indidən hamdan xahiş edirəm ki, kimə söz verilsə 3 dəqiqə, 3 dəqiqə qarımdan çox danışmayaq. Çünki tələsəni var, işimiz var. Hamı da danışmaq istəyir. Xahiş edirəm, 3 dəqiqə, 3 dəqiqə yapıb, İlhamət qoyar. Buyurun. Hər kəsi salamlayıram. Dəvətimizi qəbul edib gələn hər kəsə, öndə şəhid xanımlarımıza, şəhid analarımıza, qazilərimizə, qeyri-hökumət təşkilatlarının rəhbərliyinə, hər kəsə, gənclərimizə, hər kəsi salamlayıram. Və bu yolu tədbirdə mütləq bizim iştirakımız vacib idi. Çünki artıq 31-ci ilə keçir ki, biz 20 yanvar faciəsini qeyd edirik. Mən də qısaca, hamı kimi mən də qısaca danışacağım, reqlamenti əvvəl eləyəcəm. Amma qısaca da şey deyim ki, 31 ildən öncə bu faciə baş verəndə, bəlkə də onda çox dərk eləmirdim, amma o vaxtı da mən deyirdim ki, bu faciə deyil, bu bir qələbədir. Bu Azərbaycanın mövlududur və onda burada oturanlardan bəziləri buradadır, çox yoxdur. Və onlar mənə baxdım ki, çox tədbirlərdə o çıxışıma belə dırnaqarası baxırdılar. Və bugün mən sevinirəm ki, o dediyimin üstündə dururam. Həqiqətən də 20 yanlar faciəsi, faciə olmadı, Azərbaycanın mövludu oldu. Və əli silahsız, əli yalın, yaşlılar, qocalar, hamı bir nəfər kimi tankların silahlarının qabağına çıxdılar. Və o demək idi ki, biz artıq müharibə eləyə bilərik və o demək idi ki, biz artıq gücümüz var. Bir Azərbaycanlı olaraq biz torbaqlarımızı müdafiə eləyə bilərik. Və tədbirimizin adı vətənə keşik çəkən daşlar da güllələndi. Bu ilə belə qoyulmadı. Mən həmin bu 20 yanvar faciəsinin 4-cü il dönümündə yazı hazırladım. Mən Azərbaycan ordusunda işləyən vaxtı. Və yazının başlığım belə bir boydu. 20 yanvara həsr olunmuş bir yazı idi. Biri qranqalıq yazı idi. Biz qranqa deyirik. O vaxtda elə idi. Və həmin yazıda mən niyə dedim ki, vətənə keşik çəkən daşlar da güllələndi. Biz onda aldandıydıq və mənim qohumlarım, yoldaşımın bacısı, qardaşı Bakıda yaşayırdı. Və o faciə baş verəndə inanın ki, o insan 2 gün özünə gəlmədi. Yəni biz sonra gəldik Bakıya, qohumlarımıza dəydik, biraz baxdıq, faciə olan yerə getdik və mən orada daşın üstündəki güllələri gördüm ki, daş gülləni deşib. Və o vaxtı belə bir yazı yazdım ki, vətənə keşik çəkən daşlar da güllələndi. Bəli, bəli, həqiqətən də orada tək insanlar yox, tək günahsız insanlar yox, həm də vətənimizə keşik çəkən daşlar da güllələndi və bugün fəxarət hissi ilə deyə bilərik ki, Ali Başkomandanın dəstəyi ilə, köməyi ilə biz qələbə əldə elədik, bugün biz qələbə sevinci ilə yaşayırıq və inanın ki, müstəqilliyə gedən yolumuz 20 yanvar faciəsindən başladı və mən onun üçün o insanlar ki, dünyaların dəyişdi, o insanlar ki, 20 yanvar faciəsində əlil oldu, qazi oldu, sonra mənim üzrə qabıl elədi, gələ bilmir və onu dilinə məsə deyirəm, o xaric elədi. Və hər kəsə deyirəm ki, 20 yanvar şəhidləri və onlardan sağ qalan insanlar bizim, belə deyək də, müstəqilliyə girilən yolu bir cavabçılar olublar. Hər birisinə, dünyası dəyişənlərə Allahdan rəhmət deyirəm, qalanlara can sağlığı arzulayıram və bugün biz artıq qalib dövlətin qalib insanlarıyıq. Bugün yaşamağa dəyər, bugün Azərbaycan Respublikası Ali Başkomandanı Cənab İlham Əliyevin ətrafında təbii ki, birləşmişdik, təbii ki, hamımız ona xidmət edirdik. Amma bu qələbə bir daha bizə dedi ki, bizim artıq böyük bir dövlətimiz var, bizim bir dövlət başçımız var ki, bütün dövlətlərə meydan oxudu. Bunun üçün Ali Başkomandana təşəkkür edirik və təkrar sizin hər birinizə çox sağ olun deyək ki, yəni bu 20 yanvar faciəsi yox, artıq şanlı və qanlı 20 yanvarı qələbə ilə əvəz edirik. Onun üçün sizin hepinize teşekkür ediyorum. Çok sağ olun. Çok sağ olun Hanım. Bu 44 günlük zəfərdən sonra mən də and içmişim ki, öz üzümdə həmişə xaricdə yaşayanda demişdim ki, kim torpaqlarımızı alırsa, mən həmin insanın əllərini öpməyə həmişə hazıram. Tarixin tarixi olmayanda tarix özü də əfsanələşir. Lakin elə müvəqqəti şəxsiyyətlər, elə mərd oğullar olur ki, onların tək təcrübə hallarıyla tarix yazılır. Azərbaycan tarixinin
və xalqının qan qatlaşma əbədi hək olan mərd oğul və qızlarımızın qanları ilə yazılan ləyaqət və qurur tariximizdən biri olan qanlı 20 yanvar tarixidir. Azərbaycan xalqının tarixinə qanlı yanvar faciəsi kimi yazılmış 90-cı il 20 yanvar hadisələrinə artıq 32 il keçir. Bəzən deyirlər ki, hər il nə vaxt, nə qədər keçirmək olar, bunu? Valla, bizim nəsil gəlir, o hamı bilsin. Bu barədə tam bilməlidir, faciəmizi bilməlidir. Su pəncəsini, ölüm kabusun, o qanlı gecənin bağını yardır. Çəkər ey vətənin qeyrə namusun, tarixə qovuşul, əbədi qalır. Soyuq şaxta gecə, vahimə zülmət, sanki faciədən xəbər verirdi. Şəhidlər heç kəsə etmir minnət, ölümün üstünə məğrur gelirdi. Mən məclisədə çox vaxt olanda, inanın, laf olsun bu şəhid bulağı açılışlarda, inanınız ki, Xudayarın manası elə yerdə olub, hər yerdə bir simbola çevrilir. Mən çox istərdim ki, elə bu anda bizim Xudayarın təsbifi, əvvəl düzdür, vətən sevgisi idi və bizim şəhid Xudayar onu oxuyandan sonra olub Xudayar təsbifi. Biz istərdik ki, Günay Məmmədovanın o ifasında biz o mahnıya qulaq asaq. Dur, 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 dur
Milletin kalbinde boy atan nifret, köksün hemlesiyle buradı derdi. Yaman acık geldi bu nifret ona, tankların altında ezdi milleti. Sığdıra bilmedi dağ gururuna, tepe önündeki məqubiyyeti. Millet, millet olur. Arzu, niyeti, inamın inadı öz imanıyla. Dərk edib bu hakkı, bu hakikati, suvazı torpağı, şehit kanıyla. 90. yıl yanvarın 9'undan 20'sine geçen gece saat 23.30'da Bakı şehrinde keçmiş Sovet İttifaqı koşu hisseleri fövqalada vəziyyət elan edilmədən yedilmiş dinç ahaliyyə divan tutmuş, yüzlərlə insan qətlə etilmiş, yaralanmış və itkin düşmüşdü. Mən indi dünya Azərbaycanların həmrəyinə dəstək ictimai birliyin rəhbəri Tofiq Ələzadəyə söz verir. Buyurun, buyurun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, rəhmətli toplantı iştirakçıları. Təbii ki, artıq 31-ci ilə keçir ki, artıq 31-ci ildir ki, biz bu anları, bu hadisəni aralıq. Amma nədənsə 32 keçir, ayəsə. Amma nədənsə bu 31 ildə böyük bir toplantılar keçirilir və bu toplantılarda ancaq hörmətli müəllimlər öldürdülər, kəsdilər, başımıza bu oyunu gəldilər. Məsələn, biz bundan artıq qırağa çıxa bilmirik. Axı 20 yanvara gələn hadisələr, mən 28 ildir təşkilat rəhbərləri, bunu strateji araşdırmalar mərkəzim araşdırmışam. Tək bu deyil, Xocalı faciəsidir, başqa başqa faciələrimizdir. Axı necə olub bu məsələlər gəldi bugünə çıxdı? Biz bunun səbəblərini Ay Elmlər Akademiyasında çalışanlar, alimlərimiz, bu sayının məşhur araşdırmaqız mı? Necə ola bilər ki, Qarbaçova Amerikadan məktub gəlmişdir? Əmr olunmuşdu Bakıya girməyə, ordunun Bakıya girməsinə. Necə olub bu əmr olur? Və 87-ci ildə Ağa Binkanın Fransada çıxışları Qarabağla bağlı bu təsadüfüdürmü? Yox. Mən Alen Dalles'in rus dilində tərcümə eləmişdim, bir sekretni dosyesinə baxdım. Как развалить Советский Союз. Çox qəribədir ki, Rasim mənim, orada 80-ci illərdən sonra SSR-in dağıdılması planında məhz milli məsələlərin bir-birinə qarşı qoyulması eyni zamanda Qarabağ məsələsi də mən rast gəldim. Çox qəribədir. Bu həmən Qarbaçova Amerika senatlarının göndərilən məktubun surətləridir. Bax, burada var, bunu internetə girib oxuya bilərsiniz. Necə olur bilər ki, Qarbaçova əmr olunub Bakıya, o günü Bakıya girməsən əmrəsiniz. İndi biz Qarbaçovu günahlandırırıq. Yazov öldü, getdi. Bəs bu insanlar, Azərbaycana girən hərbiçilər var, generallar var, biz bunu cəzalandıra bildikmi? Bu Ağa Binkyan hələ də sağdır. Bax, Azərbaycanın ilk Qarabağ məsələsində ortalığa girən, bax bu şəxs hələ də sağdır. Biz bunu axtarırmışıq, heç axtarırıq mı bu haradadır? Bugün Qarabağ məsələsində 28-30 minə qədər şəhid olmuşların bahisi bu insanların biridir. Bax, budur. Babagil, Şahlar Babagil, müəllimlər də tanıyır bunu. İlk Qarabağda mitingi keçirən insanların biri, Manuçarovlar, öz əcəli ilə gəldi, öldü axırda. Biz bunu axtardıq mı? Mən bu yaxınlarda rəsimlərim, maraqlı bir fakta rast gəldim. Bu məsələlərlə bağlı, bu strateji araşdırmalarıdır. Sən demə, görün, 1976-cı ildə Fransada, Hindistanda yaşayan ermənilər Indira Gandhini şeyə gətirir, Ermənistana gətirir. Və Indira Gandhidən nə istəyiblər? Burada var məndə sənəndə. Indira Gandhidən maraqlı bir fakt istəyiblər. Sizdən xayiş edirik. Zamanında xayiş edən diqqətlə qalır, çox maraqlı faktdır. Açıqlanmırlar, amma bu Stefan Şamiyanla bağlıdır. Stefan Şamiyanın Azərbaycanla adını demirlər, amma buradan aparlar o yüz minlərlə put qızılların o büdcədən heç olmasa faizləri hissə-hissə bizə ödəyir. Bu da razılığa gəlir. Hissə-hissə ödəyə bilərik. Tam ödəsək Hindistanın büdcəsi bağlanır. 1918-ci ildə 4 nəfərin Hindistana qaçması, Çaparidzənin, Şamiyanın bu dosyaları mısın məndə var? Və bunlar da Azərbaycanın o, müstəqil Azərbaycan dövlətini yaradığı o büdcədən oğurladığı pulları Hindistan dövləti
bize Ermenistan'a biz sese vermeye söz verdim, sonra da burada aldım. Ben bir farklı da diyeyim size. Bu adam 89. yılda son vahit hadiselerinin töreden bakın. Bu Grigoryan her yerde sağlık. Moskova'da yaşıyor. Siz bunu Moskova'da yaşayınca belirle, buna da biz iddiamız yok. Ben aktarım tapandaki Stefan Şamiyan'ın nevesi bir Elmer Akademiyası'nda, Rusya Elmer Akademiyası'nın Hindistan Araştırmalar Merkezi'nin sedridir. Tatyana Şamiyan, hele de yaşıyor. Ve Hindistan'la bağlı elmişler hiç kim yakın bırakmıştır. Ancak buna bakıyoruz. Ben resmen çok isterdim ki Kocalı faciasını töredenler düğün cinayet meselesine 20 yanvar ile indi bir güya aktarını tapamıyor muyum? Ama bakın, 65. yılda o işte şimdi Yahudileri genosit eleyen bunun Adolf Hitler Yahudiler harbiden taptı. Argentina'dan taptılar getirdiler. Ben çok isterdim ki bir Kocalı faciasını töredenler dünyanın her arasında da olursa taptılar. Ve son günde bunu asanda bilirsiniz, bu aslen Yahudiydi ve onu Yahudi kimi de kabul ettiler, dediler ki Yivri adetleriyle onun bazı şeyleriyle yani üzüşürüm size sünnet edip sersi günde astılar. Yahudiliği de kabul eledi. Kocalı faciasında meselesinde bak sadece çok ağırlı bir ama biz bak bunları hele de aktarırız. Bakın bunlar azatlılar. Petrasyan, Sankisyan bunlar bak Kocalı faciasını töredenlerin adları her yerde var, şekiller de var. İndiana kadar biz onu aktardık mı? Ben bir müəllim, hörmətli müəllim dedi ki, çox maraqlı fakt deyəcəm sizə. Bütün bunlar 20 yanvarla bağlıdır. Türkmenistanla bizim 30-25 ildə qarın əlaqələrimiz pozulmuşdu. Nəyə görə? Xəzəri bölə bilmirdik. Mən axtardım, o adam da mənə dedi, müəllim, axtarın tapın. Sən demə bura baxın. Minister İnastranov deyil, Türkmeni Şahmuradov, Boris Arozovic. Şahmuradov, mən onun dosyasını axtardım, tapdım, anası mənim. 25 yılda əlaqələrimiz pozulmuşdu, təzə-təzə düzəlib, bu işdən çıxandan sonra. Görürsünüz mü, erməni ictimaiyyəti neyir? Və bir də diqqətinizi bir şey çəkin, hörmətli yoldaşlar, qardaşlarımız. Bu Kocalıda niyə 613 rəqəmini biz saxlamışıq? Bunu siz bilmirsiniz mi? 2000-3000 bütün dünya erməniləri deyir bunu. Argentina bulan ermənilər də deyir, biz minlərlə Türklərin, qəbrlərin, meyitlərin üstündən keçirdik. Zoru balayan bir mürəmində deyəsən, görmə gör olub yoxsa yox, and içir ki, 11 yaşında uşağı deyə divara mutlamışdır. Azərbaycan kinematografiyası ilə bağlı. Biz belə filmlər çəkdikmi? Leyli Məcnun operasını biz Azərbaycanda deyil, Ərəb ölkələrində görsətməliydik. Müslüman dünyasında bunu görsətməliydi ki, bu Qureyşilər tayfası ilə bağlıdır. Ay Ərəb dünyası, Livanda, Suriyada erməniləri yox, bizi dəstəkləyin vaxtında. Və 44 günlük müharibədə bizim qələbəmiz və qəribə bir fakt, Noyabr onun məsələsini deyim sizə. Sən demə 1724-cü ildə 1-ci Piotr Noyabr onunda ermənilərin ermənilərlə bağlı böyük bir fərman imzalayıb. İndi qəribədir ki, Noyabr onunda biz müharibəni qutardıq. Amma ilk dəfə ermənləri dəstəkləyən, ermənilərlə bağlı fərman verən bir fərmandan sonra 24 noyabrın 10-da da biz artıq erməni məsələsini demək olar ki qutarmışıq. Bu da bir maraqlı fakt. Və mən sizə hamınıza təşəkkür edirəm ki, belə bir vaxtda Azərbaycan gəldiniz. Və sonda da bir şey deyim. Azərbaycanın ən qatı düşmənlərindən biri. Mən də evdə bəlkə də bir 3000 səhifə yığıb internetdən tərcümələr saxlayıram. Siz bu adamı tanımırsınız, amma tanıyın. Bu Gurgenyan'dır. Azerbaycan'a nifret eleyen 75 yaşında insan diliyle dedi ki ya kaçıp burada çıkmaya kvartir ol. İsrail'e gittim ve İsrail Azerbaycan'a kömelemesin. Ama bugün bu geldi Rusya Federasyası'nın Azerbaycan'da artık medeniyet merkezinin sədri təyin edildi. Bu Bakı'ya gelir. Ve bu çetin ki bize nifret hisleri yaşadı. Ben kısa burada çoktu material, vaktinizi almak istemiyorum ama Allah Azerbaycan'ı korusun, Allah vatanımızı korusun. Biz bundan sonra müharibəmiz davam edir. Çünki biz elə bilməyək ki, biz ermənilərlə Dağlı Qarabağda olan 10 min, Ermənistanla olan 2 milyon erməni ilə vuruşduq. Biz Kaliforniyada yaşayan 500 min erməni ilə, Fransada yaşayan 500 min erməni ilə, Suriye erməniləri, Livan erməniləri, bütün dünya ermənilərlə vuruşduq. Göydə Allah bizə kömək elədi, yedə Cənab Prezident və onun Azərbaycanın o qəhrəman ordusu, sizin balalarınız, sizin övlaqlarınız, bizim qardaşlarımız Azərbaycan ordusu ilə bağlı qələbəmizə nail olur və bugündən sonra da mən çox istəyirəm ki, hamımız vətənimizi sevək. Bir qarın yeməyə görə xaricə qaçmayaq.
Bura bizim vətənimizdir. Xarici bizim vətənimiz deyil. Sağ olun. Sağ olun. Sağ olun. Çok sağ olun. Doğrudan dediğiniz ufak damısırı, hamısı dəhşətdir, doğrudan dəhşətdir. İnşallah siz araşdırın. İnanıram. İnanıram ki, bunun axırı olacaq. Onlar hamısı axırı olacaq. Mən bilirəm ki, bizim yaşıtların da yadına gələr. 19 yanvar, akşam saat 9-dan sonra şəhərin küçələrində şüphiyyən maşınların megafonla insanları, vətəni sevənləri 11-ci Zolov meydanı çağırırdı. Hamı biləcəri ona tərəf axışırdı. İnsanlar heç bir təsəvvürü belə gətirə bilməzdi ki, möhtəşəm Sovet əsgəri əryan xalqa silah tuşluya ateş açar. Azadlıq yolunu seçən xalqımız, şəhadət şərbətin içən xalqımız, əryanın silahsız düşmənə qarşı şirin canından keçən xalqımız. Burada Respublika Veteran Təşkilatının nümayəndəsi Rasim Mirzəyev iştirak edir. Söz sizindir. Əziz həmrəfəllər, hər bir əncəlik salamlayıram. Mən əksəriyyətinizlə yaxından tanışan, mən təşkilat rəhbərindən həm də bu vətənpərvərliyin və şəhid ailələrinin hüquqlarının müdafiəsi ilə bağlı olan insanların əksəriyyətinlə tanışıb. Və bu işləri də uzun müddət bilirəm, dəyanətlə, qətiyyətlə, nəzimkarlıqla aparırsınız. Və mən 19 ildə həm Qarabağ zonasının kuratoru kimi, həm də ki, Prezident Administrasiyasının Qeyrəşmə Təşkilatlarının koordinasiya ilə işlət kimi bu işlərin içərisindəyim daim. Və əziyyəti zəhmət olan insanlara həqiqi mənada minnətdarlığımı bildirmək istəyərdim bir həm vətəni kimi. Amma bugün həm də Respublika Veteranlar Təşkilatının əməkdaşı kimi 100 yaşlı sədrimiz Fatma xanımın və Fakül Mücəlli xanımın salamlarını sizə yetmişəm. Yəni iştirak edə bilməsəm, bilir ki, mən həm rəyliyimi, həm vətənlərim məni çatdır, mən həm rəyliyim üçün, bəli, həm 20 yanvarda istəyirsən də, digər həll edici məqamlarda bizim birgə olmağımız həmişə vacibdir. Və eyni zamanda Beynəlməlçəli Döyüşlər Fondunda rəhbərinə vəzirəyirəm və bu təşkilat adından da sizi salamlayıram. Uzatmaq istəməzdim ki, bizdə hani Allah salının qeydinə diqqəti çəkmək istəyərdim. Doğrudan da biz 20 yanvar faciəsini ona görə qəhrəmanlıq səhvəsi adlandırırıq ki, doğrudan da burada əli yalın insanların tam qabağına çıxması və həmrə şəkildə öz iradəsini yazını ortaya qoyması doğrudan da qəhrəmanlıq səhvəsi idi. Yəni bunu şəxsi məqsədlərdən ötürü yox, özdə ümum vətən amalı uğrunda olan məqsədlərdən ötürü edildi. Lakin faciə tərəfi o idi ki, bizim güvəndiyimiz, sığındığımız və təmin elədiyimiz və uzun müddət bəslədiyimiz, hətta 2-ci dünya müharibəsində qəlbəsinin elə öz neftimizlə, ərzaqımızla, insanlarımızla, 700 minə yaxın insanlarla təmin elədiyimiz bir ordu və bizim güvənciyimiz olan ordu öz xalqına qarşı, Azərbaycan xalqına qarşı atəş açdı. Və bu atəş də ki, özdə nankar arxadan atılan bir atəş idi. Ona görə təbii ki, hesabsızlıcı idi. Belə inamsızlığın yaranması. O nöqtəyi nəzərdən biz ərəldə həm faciə və həm də qəhrəmanlıq dastanlarının, qəhrəmanlıq səhvələrinin bir çox səksəriyyəti ilə faciə canı üstündə qurulsa da, amma qəhrəmanlıq yenə öz yüksək məziyyətlərini saxlayır. Amma mən sizə yenə Tofiq müəllimə çox minnətdaram bu araşdırmalarına görə. O məsələləri sağ eləmək üçün həm administrasiya yönəldə bilər, həm də Veteranqov Azimu Dövlət saytında o məsələləri işıqlandıra bilərik, biraz da genişləndirə bilərik. Məsələn, sizə deyim ki, ermənilər işğal elədiyi başqalarının torpaqlarına görə özlərində bir eyforiya yarandı və 100 ildə digər qüvvələrdən istifadə edərək, istər Amerikan, istər böyük və yaxud da digər imperiyalarda yerləşərək istifadə elədilər və elə bildilər ki, eyforiya da qapıldılar ki, bunlar daimi və əvvəli qalib olacaqlar və öz problemlərini görmədilər. Və eyni səhvləri biz təkrar eləməli deyirik. Biz çox gözəl qələbə qazandıq və bu gözəl qələbənin başında Ali Başkomandan İlham Əliyev memar kimi böyük sərkərdəlik qabiliyyəti göstərdi. Amma onun da başında yenə İlham Əliyevin özünün qeyd elədiyi kimi birlik, xalqın birliyi, qələbənin rəhinin xalqın birliyindədir. Və İlham Əliyevin o sərkərdəliyi ətrafında birləşən, yəminlik ətrafında birləşən xalq və bizim də yaralı yerimiz həmişə düşmən pərakəndəlik salanda tutulmuş. O nöqtəyi nəzərdən bizim birliyimizi həmişə demişəm, vətən sevgisi bizim birliyimizin, inkişafımızın və qələbələrimizin rəhinin.
Yine bu bildiğiniz meselelerdir. 20 yanvarla bağlı Sultan Bey'in de xeyri malumatı var. Çok təəssüf ki, bugün gələ bilmir. Və əksəriyyəti de həmişə bütün tədbirlərdə iştirak edir. Yine qeymin Toğrul müəllimin bu bəyərki məsələsinə gətirmək istəyirəm. Biz Xocalı deyərək ki, 614 nəfər, 613 nəfər insanı diqqətə gətiririk. Rəqəm və statistika baxımından dünya görən təbii ki, bu az. Amma biz bunu təhsil Xocalı şəhər kimi, adamı necə edirik, şəhərlərin genosidi kimi verə bilərik, soyqırımı kimi verə bilərik. Amma 18-ci ildə qırılan Azərbaycanlıları 12 min elə rəsmi statistikadır. Amma yəqin ki, 20-30 min aşağısı var. Quyularda basdırılan yerlərdən indirdi sımada. 700 min və hələ biz bilmirik ki, geri zəkalı bəzi insanlar da elə cənab qoşumuzda 90 minə yaxın orada, indi rəsmidir, qeyri-rəsmidir, amma rəsmi də haradasa ona yaxındır. Xoyda, Zəncanda, Türk əsrli, Azərbaycan əsrli insanların qırması ilə bağlı. Ermənilərin Birinci Dünya müharibəsindən qayıdıb gəlmiş nizami ordusu vardı, Azərbaycanlılar isə o vaxtı orduya da sanır. Yəni planlaşdırmış bir şeylərdir. Ona görə təbii ki, o vaxtı çox şeylər eləmək mümkün deyil. Yəni, harcı 200 minlər nədir ki, bizim verdiyimiz ermənilərin bu soyqır məsələsində 100 minlərə gedirsiniz. Və sonra elə o xəyanətkar şeylər var ki, insan insana müalicə elədiyi xəstəni həkim necə ola bilər, bilərəkdən onu öbürünü şikəst eləsin. Və yaxud da doğulan uşaqları, oğlan uşaqlarını tozda bir həkim, sonradan öz ermənisinə gedəndən sonra etiraf edir ki, mən qisasımı aldım Azərbaycanlardan. Doğulan uşaqları belə nəsə bilmir, dövrülü var demişlər, nəsə bilim ki, ilə uşaq vaxtından özür. Yəni, heç qətiyyən insanlara sığmayan əməllər deyil. Biz sadəcə onları təkcə işləməklə yox, onların əməllərini ortaya çıxarsa və biz işləməkdə davam eləməliyik. Yəni, qələbə bizi başımızı gizəlləndirməli deyil, problemlərimizin üstünü örtsə də, amma problemlər həll olunmuş, problemlər həll edilmək üçün vaxt ermənilər görsün, ərəb ölkələrində, müsəlman dediyimiz ərəb ölkələrində işlər aparırlar və münasibətlər qurublar şəxsi əlaqələrdən istifadə edərək öz məqsədlərinə nail olmaq üçün adımlar atırlar. Hindistanda da belə. Hindistanla Azərbaycanın bağlı olmasını hələ çox adam bəlkə də bilmir. Amma insanın bəlkə də ermənilərdən çox, yəni uğurlu ilə bizim müsəlman türk əsrli şahlan vaxtından. Yəni biz hansı ölkələrlə ki dostluq və birlik əlaqələri yarada bilərik, mədəniyyət yaxınlığımız var, təbliğatımızdan istifadə edə bilərik. Azərbaycanımızın güclənməsi üçün işlər apara bilər. Diasporada da eyni zamanda. Yəni, qətiyyən parçalanma olmaz, hansısa nə region və yaxud da hansısa birinin xidməti çox, birinin az ola bilər. Kimin nə xidmət edə bilirsə, sağ olsun, Allah canını sağ eləsin. Biz həvəsləndirək ki, onu əlindən tutub biraz da daha çox eləsin. Ona deyil ki, 20 yanvar şəhərləri qarşısında baş əyirəcəyimiz, həmin günü təbii ki, əksəriyyətimiz küçələrdə gözlə bu çox adam elə vətənpərvərlik işini aparan insanlar deyir ki, bir gün içində olan qədər, bir gün içində deyil. İnsanlar həftələrlə çöldə, soyuda, qarda durmuşdular və qoşunu içəri buraxmaq istəmişdir. Təbii ki, orada əksik təbliğatlar da var idi. Amma yalnız düşünülmüş, Azərbaycan xalqının düşünülmüş düşmənə qarşı müqaməti, yəni təsadüfi olan bir şey deyildi. Təbii ki, də nəticə də yenə göz qabağında, bu şəhidlər qarşısında baş əyirdik və elə bilməyin ki, döyüşdə qalib gəldi, qazi oldu, gəldi və şəhid olduğundan sonra bitmədi. Ömrü boyu nəsillik onun problemləri elə silsilə şəkildə uzanır ki, onları da danışmaq, kitaba almaq, günah seçmək, bu ömrü boyu gözyaşları deməkdir. Doğru, inşallah bir başqa mövzudur. Hər biriniz sağ olun, var olun. Bugün yenə başımızı uca tuta bilirik. Yenə deyirəm, bizim məqsədimiz, yenə əl, ali başkomandanımız, dövlətimizin, millətimizin irəli getməsi üçün, daha yüksək səviyyənin əl olması üçün çalışırsa, biz onun o siyasətlərində birləşməliyik, onu dəstəkləməliyik, problemlərin aradan qaldırılması, problemlərin üzərində getməliyik, gizlətmələ üstün bastırmaqla deyil. Üzərində getməliyik, möksanlı olanlar da deməliyik. Diqqətsizə görə sağ olun, ürəyimiz doludur bu mövzuda, hamıya bir çox danışanlar. Yəni, hər bir bizə şəxsə minnətdar olun. Çox sağ olun. Çox sağ olun, Qasım əmin. Doğrudur da, mən də fikirləşirəm ki, inşallah bizim o şəhərlər ki, bərpa olunacaq, Qarabağda, Alman torpaqlı şəhər, rayonlar bərpa olunmaq sonra, mənə gəlir ki, sizin dediyiniz bu barədə filmlər çəkilməlidir, ermənilərin o həkimləri, nəyi, hamısı edir ki, bir ancaq əlləri deviz olub ki, Azərbaycan məhv eləmək, xaricə senari yazırlar, neyildir? Valla hazır senarilər var, inşallah deyirəm, bərpa olunmaq sonra o filmləri çəksək, dünyaya onu tanıtırmaq olar.
O şənbə gecəsi ölüb dirildi, şərəf papaq oldu, başlara qondu. O qətl gecəsi xalqın minilli şücaət tarixi təkrar olundu. Qatil gülləsinə qurban gedirkən gözünü sabaha açdı şəhidlər. Üç rəngi bayrağı öz rəngləri ilə vətən göylərinə çəkdi şəhidlər. O şənbə gecəsi o qətl günü mümkünə döndərdiyi çox namümkünü, xalqın qəlbindəki qorxu mülkünü o gecə dağıdı, söktü şəhidlər. Sabah inan o nöqtə az sarıqının baş redaktoru Namiq Məmmədliyə söz verir. Aylıqa mənim tələsi, üzr istəyəm. Aylıqa mənim, onda sözü sizə verək, üzr istəyəsiz də, yəni mənim tələsi olar. Yerlərsində tələsməyib, bizi QT agentliyi çağırıb şəhidlər. Yox, bilirik. Ona görə bizə xoşdur, yəni biz dostlarla məclis iştirakçılarının icazəsi etdik, Almazdan başda olmalı. Vətəndaş Cəmiyyəti Alyansı olaraq, anasalım, təbrik edirik. Bugün sözün əyəqi mənasında Azərbaycanın bu ideoloji boşluq və ideoloji birtərəfli dövründə 20 yanvar hadisələri ilə bağlı ağlamaq yox, sızıldamaq yox, məhz qəhrəmanlıq, inqilabın iştirakçıları olaraq, inqilabda qətdə yetirilmiş şəxslərin ruhunu yad ediriksə, şad ediriksə, bu çox önəmlidir. Artıq 30 il keçir, yəni ağlamağa ehtiyac yoxdur. İstənilən inqilabda, üsyanda adam ölməlidir. Necə ki, 44 gündür möhtəşəm, mən ona inqilab da deyərdim, xalqımızın yenidən deyilsəldən bir inqilab olur. O torpaqları qaytaran zaman bizim 3000-dən çox, hər birimizin qohum əqrəbası, gənclərimiz, hərbiçilərimiz şəhid oldu, qəhrəmancasına öz vətən sevgilərini nümayiş etdirdilər. O cümlədən də 20 yanvar hadisələrində də şəhid olması normal bir haldır. Biz indiyə qədər torpaqlarımızı almadığımıza görə, necə ki, imamlar üçün ağlayırdı, şəhidlər üçün də ağlayırdı. Çünki həqiqətən də kədərli idi. 20% torpaqlar yox idi, kədərliydi. Amma indi bundan sonra bunu ümumiyyətlə xalq olaraq qadağan etməliyik özümüzə ki, kədərlənmək, ağlamaq və s. Bizim indi artıq dünyanı zəhd eləmək üçün gənclərə bir ideoloji silah vermək vaxtımızdır. Yəni gənclərimiz, amasxan, məhz 20 yanvarda heç uzağa getməyə, Şah İsmail Xətaiyə getməyə, Babəkə getməyə, Zərdüş Peyğəmbərə getməyə, digərlərini getməyə. Məhz 20 yanvardan başlayan modern bir Azərbaycan quruculuğunda onun bir hissəsi buradaydı, bir hissəsi Naxçıvandaydı, Lənkərandaydı, Cənubi Azərbaycanda, Heydər Əliyev Moskvada o prosesləri aparırdı. Xalq olaraq biz inqilab etdik, böyük bir imperiyanı dağıtdıq. Və sevinirik ki, ondan sonraki hadisələrdə nə qədər insanlar, mitinglər olub, hadisələr olub, bizdə Qazaxıstan hadisəsi olmadı. Çünki bizim növbəmiz sağlamdır. Bizim millətin növbəsi sağlam olduğuna görə biz bir-birimizi qırmırıq. Biz lazım olanda birləşib, xarici qüvvələ qarşı mübarizə aparırıq, torpaqlarımızı geri qaytarırıq və yaxud müstəqilliyimizi daha da möhkəmləndiririk. Biz bir daha şəhid olanların ruhunu anırıq, amma onlara qəhrəman kimi baxırıq. Hər birinizdən də xahiş edərik ki, istənilən tədbirlərdə, görüşlərdə yaradıcı insanlarsız məhz bu ideyanı əsas götürün. Ağlamaq yox, sevinmək. Çünki onlar şəhid olmasaydı, Azərbaycan müstəqil olmazdı. Nə qədər də biz şeyləsək, bu prosesin Azərbaycan dövlət müstəqilini qaytarılması məhz onunla bağlıdır. Bizə icazə versəydiniz, biz bir neçə qeyti, yəni gedərdik, bizi orada da gözləyirlər. Buyurun, buyurun. Çox təşəkkür edirik. Çox sağ olun ki, gəldiniz. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Bayaq dediyim kimi, deməli, Prezident yanında fondun Qarabağ müsabiqəsinin 6 dəfə olan mükafatçısı Namiq Məmmədli. Buyurun. Mən bu tədbirə şəhid ailələrinə sosial dəstək istimai birliyi sədri Almaz xanım Zeynalova dəvət edirdi. Mən Almaz xanımın xidmətlərini görmüşəm, onun keçirdiyi tədbirləri izləmişəm. Amma bu tədbir, yəni Almaz xanım təşkil edibdi bu tədbiri, bu möhtəşəm tədbirdir. Yəni, 20 yanvardan danışım, qısa konkret olaraq. 20 yanvarda bu bizim ən belə olaraq ilk faciələrdən biridir, yaxın
əslində olan iki partiyalarımızdan biridir. 21 yanvardan sonra Xocalı gəldi, sonra atlıya döyüşləri gəldi. Nəhayət ki, biz qalib gəldik. Biz qalib gəlməsəydik, o bizim ona görə qalib gəldi ki, bizim arxamızda ölkə prezidenti İlham Əliyev canavarı durdu, dəmir yumruq oldu, xalq birləşdi, biz ona görə qalib oldu. Mən 20 yanvarda haradaydım? Mən 18 yanvarda Azərbaycan tarixindən imtihan verirdim, 18 yanvarda. Universitetdə tələbə idi, filologiya fakültəsində. Azərbaycan tarixindən imtihan verirdim. İnanırsınız ki, biləcərinin o dairəsindən mən gəldim metroya kimi, mən piyada gəlmişəm. Piyada gəlmişəm və oradan da imtihana getmişəm və imtihanı vermişəm, imtihanı verdim, gəldim burada qaldım. Bir gün qaldım, 19-una kimi qaldım, 20 yanvarda, qohum vardı, onlarda qaldım. Mən çıxdım, mən çıxandan sonra həmin gecə baş vermişdi və gecədən sonra da ayın, yəqin siz xatırlayırsınız, ayın haradasa 21-də də tanklar o ordunun ətrafında, o 20 yanvar dairəsində cəmaatın üstünə yenə də sürürdülər, nə bilim, nəsə atəşlər açılırdı, yəni belə bir şeylər vardı. Şükürlər Allaha ki, Allah şəhidlərimizə rəhmət eləsin, bizim üçün hamısı şəhiddir. Biz unutmayaq, 20 yanvardı, unutmayaq, biraz düzdür, unutulur 20 yanvar, amma yaxşı ki, Almaz xanım kimi başqa QHT sədrləri var ki, onlar qoymurlar unutmağa. Yəni ki, ona görə də inşallah həmişə biz qalib olacağıq. Təşəkkür edirəm. Sağ olun. 20 yanvar Azərbaycan tarixində qanla yazılmış bir səhifədir. Ancaq o təkcə faciə deyil. Bu tarix Azərbaycanın istiqlal yolunun ilk zirvəsi, milli məfkurəmizin azadlıq istəyinin oyanış günüdür. Bu uzun illər Sovet İmperiyasının əsarətində yaşayan xalqın azadlıq səsini ucaldığı, öz suverenliyi uğrunda cəsarət nümayiş etdirdiyi şərəfli bir tarixdir. Mən indi sözü vətən müharibəsi veteranların dəstək, ictimai birliyinin nümayəndəsi ehtiyatda olan polkovnik Elmar Hüseynova. Buyurun Elmar Bəy. Bütün şəhidlərimizə rəhmət eləsin. 20 yanvar xalqımızın elə bir mübarizə günüdür ki, mən şəxsən 30 il bundan öncə mən həmin o günlərdə Bakı şəhərində hərbi qulluqdaydım, kapitan idi hərbi rütbəmdə. Siz təsəvvür edin ki, indi mən bu əsas cavanlar üçün deyirəm, biz o yaşlı nəsil bunu yaşamışıq. 20 yanvar günü Azərbaycana, Bakıya, Lənkərana yeridilən qoşunlar Sovet ordusunun nümayəndələri deyil idi. Onlar o xüsusi partizan qrupları deyilər və onlar idi. 2 gündən sonra onlar əskərlərlə dəyişdirildilər. Yəni 20 yanvar günü xüsusi elə bir qruplar gəldi ki Azərbaycana, onlar artıq qoca, cavan, yaşlı demədən hər birini tanklarla əzdilər, güllələdilər. Çünki onu biz canlı şahidi olduq. Biz Bakıda yaşayanlar, ümumiyyətlə rayonlarda yaşayanlar onları gördük. 2 gündən sonra onları o 18 yaşlı, 20 yaşlı əskərlərlə əvəz elədilər. Sovet İmperiyasının bax, o xisləti, Sovet İmperiyasının bu məqamları, bayaq Tofiq müəllim qeyd elədi, haradan aldığı əmrləri, bax bunlar belə yerinə yetirdilər. Çox əfsuslar olsun ki, bizim xalqımızın nümayəndələri, o qəhrəman oğullarımız, qızlarımız qəhrəmancasına şəhid oldular. Amma onlar şəhid olmaqla Sovet İmperiyası da dağıldı. Sonradan 91-ci ilin oktyabr ayında rəsmən dağılsa da artıq Azərbaycanda 90-cı ildə Sovetlər İmperiyasının süqutuna doğru getdi. Və bugün biz öz xalqımızla, öz ordumuzla, öz qəhrəman insanlarımızla, qadın, kişi demədən hər birimizə fəxr etməliyik ki, biz 32 il bu qanlı qadanı yaşasaq da, zaman-zaman torpaqlarımız itirilsə də, düşmən tərəfindən işğal olunsa da, biz bugün qalib gəlmək üçün yaşadıq və bugün gəldik bu məqamada çatdıq. 2020-ci ilin 44 günlük vətən müharibəsində Azərbaycan xalqı sübut etdi ki, Azərbaycan xalqı nəyə qadirdir? Azərbaycan xalqı mübariz xalqdır. Azərbaycan xalqı tarixən belə olubdur. Bizim əcdadlarımız bunu, o qan bizə gəlib çatıbdı bugün. 44 gündə xalq öz dövlət rəhbərinin ətrafında bir dəmir yumruq kimi birləşərək canlı
bahasına, qanı bahasına bu torpaqları mənfur düşməndən azad etdilər. Yenə də hələ qalıbdır Qərbi Azərbaycanda, Azərbaycanın işğal altında olan torpaqlarının. Biz elə bir dövlətdə yaşayırıq ki, bugün bizim ətrafımızda hər hansı tərəfə baxsaq, Azərbaycan halal torpaqlarıdır. İstər şimaldan, istər canıqdan, istər qərbdən, istər şərqdən. Hər biri Azərbaycanın qədim torpaqları olubdur. Və biz bugün o amal uğrunda olmalıyıq. Heç kimin torpağında gözümüz yoxdur, amma özümüzünkün də heç kimə verəsi deyilir. Allah şəhidlərə rəhmət eləsin, tədbir iştirakçılarına minnətlərimi bildirirəm. Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin sədri Cənab Füzuli Rzaquliyevin adından hər birinizə minnətlərimi bildirirəm. Bilirsiniz, tədbirlər çoxdur, amma gedirik. Və bugün bu miqyasda tədbirin təşkil olunmasının özü böyük bir şeydir. O deməkdir ki, şəhidlər unudulmur, şəhidlər yaşadı hər bir günümüzün qəlbində. Çox sağ olun, hamıza minnətlərimizin. Sağ olun. Mən bu məqamda istərdim ki, mənim burada bir tələb yoldaşımda var. Çox istərdim, onun Qazaxıstan olsun, Moskva olsun, Türkiyə olsun, çox bir yerdə qastrolarda olmuşuq. Azərbaycan təmsilləmişik. İlham Əskəroğlu, opera müğənnisi. Mən sözünə verəm ki, olmasa biraz insanlarımız sakitləşdirmək, sənin səsini. Oradan yoxsa yaxşıdır, hamı səni görür. Merhaba, xanım. Hər şeydən əvvəl, mən sizləri salamlayıram. Valla, mən o Məhməd Araz'ın sağlığında Allah rəhmət eləsin, Bikar müəllim şeyi söyləyərdi, Bikarımız deyə bizim müəllimimiz olmuşdu, Allah ruhlarını şad eləsin. Və vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Bu torpaqsız harda, nə vaxt, nə dərdim, xəzanımdır, xəzanımdır, xəzanım. Dünənimi döşdən asan deyilən, dünənimə qəbir qazan deyilən, ürəyimsiz kəlmə yazan deyiləm, nə qədər ki, öz əlimdir yazanım. Və bir başqa bir şeyimdə deyil, vətəndaşı olmayanım olmaz ölkə vətəndaşı. Allah onu bağışlar eləsin bir insanların. Bu insanlardan qaynaqlananda, keçmişə, doğrudan da sadiq qalanda gələcək də bizə uğurlu gəlir. Sağ olsun qazilərimiz, şəhidlərimizin ruhları şad olsun, o anaların qarşısında baş əyirik, sağ olun. Və mən Türk dünyasında olduğum üçün, Üzeyir Hacıbəyli, Əhməd Cavad dünyasından sizdən elə canlı olaraq belə oxumaq istədim. Şırpını da Qaradəniz baxıb Türkün bayrağına. Bu da hamımız bir ildə oxuya bilərik, bir sürpriz olsun. Ruhları şad olsun şəhidlərimizin. 20 yanvarda da şəhid olunan ruhları şad olsun. Sağ olun, var olun. Yenə yəqin səhətini deyərik, inşallah.
bizə dəstək olub. Ölkələrdən danışıram. Allah da onlara can sağlığı versin. Onlar ölkələri qorusun. Bizim bizə arıq olanlar. Əsasən türk qardaşlarıma mən deyirəm, yəni onlar bir yaxınlarda elə baxıram görürüz. Əkbər müəllim burdadır, Mehriban xanım burdadır, Akif xanım burdadır. Bu yaxınlarda da Türkiyədə səfərimiz oldu. Qarabağ konfransı keçdi orada. Çox gözəl, çox möhtəşəm bir konfrans oldu. Yəni bunu dediyim, yenə dəvət aldıq, yenə gedəcəyik inşallah. Mən ümumiyyətlə deyərdim ki, öz canını, qanını, vətən, torpaq, millət yolunda əsirgəməyən, 30 il dayanmadan işğal olan torpaqlarımızı uğrunda mübarizə aparan, öz inadından dövməyən qəhrəmanlardan biri də mən deyəm Akif Nağıdır. Çünki Akif Nağı hamı bilir nələr eləyib. Vallahi billahi, mən şəxsən bu, ona o gözəl aqsaqqalımdır, mənim aqsaqqalımdır. Ona baxanda fərəhlənirdi hələ Qarabağ alınmamış, torpaqlar alınmamışdan qabaq. Bu kişi məndə elə bir qürursu yaradırdı. Həmişə ona baxan deyirəm ki, Akim əl, mən sizə baxanda deyirəm ki, torpaqlar bizim olacaq. Elə də oldu, Allah taala belə qəhrəman deyirəm, deyəm mən, belə qəhrəmanları Azərbaycan üçün əski eləməsin. Buyurun, Akim bəy. Yarın alqışlayaq, nə qədər? Alqışlayaq. Olur, qanunu təşəkkürlər, hər birinizi salamlayıram. Hoş görüşmüşük, şəhidlərimiz Allah rəhmət eləsin. Bütün şəhidlərimizə, Yavaş şəhidlərinə, Qarabağ şəhidlərinə. Və mən istəyərdim ki, Şirzad bəy hamını təqdim edir gözəl sözlərlə, özünü bilə təqdim edir ki, böyük sənətkarımız Şirzad bəy İbrahimlahi. Çoxunuz tanıyırsınız, tanımayanlar üçün də təqdim edir və biz bugünkü bizim şərəfdir ki, bizim bugünkü tədbirimizi Şirzad bəy aparır. Çox şadır bizimlə. Mən qısaca, yəni yavaş-yavaş mühəndisimizin yarısını oturub keçmişə yorğunluqdur, hamı yorğundur. 20 yanvar bizim yaddaşımızda həmişə qalmalıdır. Burada çıxışlarda da deyildi ki, hər il tədbir keçirək, şəhidlər xiyabanına çıxaq, hər il çıxmalıyıq şəhidlər xiyabanına da, hər il tədbirlər də keçməliyik, hər il yorulmadan danışmalıyıq. Deməliyik, iki cəhətini mən, çox cəhəti var 20 yanvarla bağlı, iki cəhətini mən xüsur qeyd eləmək istəyirəm. Birincisi, Azərbaycan xalqının düşmənlərini yaddan çıxartmamaq üçün biz hər il bu günü qeyd eləməliyik. Həmin günlərdə 20 yanvar, 18-19-20 yanvar günlərində bizə qarşı əbədi düşmənçiliyini göstərənləri gördük biz. Ermənilərlə rusları gördük. Daha dəqiq desək, Erməni hakimiyyətinlə Rus hakimiyyətini gördük. Onlar bizə qarşı o cinayəti törətdilər. O cinayəti yaddan çıxarmamaq üçün biz bu günü heç vaxt yaddan çıxartmamalıyıq və dönə-dönə qeyd eləməliyik. Sadəcə olaq da heç danışmayaq da gələk, deyək ki, biz buradayıq, biz o düşmənləri yaddan çıxartmırıq. Bunun üçün bizə lazımdır. Eyni zamanda həmin günlərdə Azərbaycan xalqının başına gələn o fəlakəti qayda qanunun bərpası kimi təqdim edən ABŞ administrasiyasının mövqeyi yadımızdan çıxartmamalıyıq. Qarabaçovu müdafiə eləmək məqsədi ilə haradasa bir canlının barmağı kəsiləndə ona haqqı sayan, salan ABŞ administrasiyası, ABŞ hökuməti dedi ki, orada heç nə baş verməyibdir. Qarabaçov qayda qanunu bərpə edirdi. Bunu biz yaddan çıxartmamalıyıq. Bu bir tərəfdən bizim üçün önəmli olmalıdır. İkinci tərəfdən isə biz 20 yanvarda bəlkə də son 100 illərin ən bariz birlik nümunəsini göstərdik. Bütün Azərbaycan xalqı meydanda idi. Azərbaycan xalqı özünün müstəqilliyini tələb edirdi. Azərbaycan xalqı Qarabağa qarşı uzanan əllərin kəsilməsini tələb edirdi. Azərbaycan xalqı iradəsini ortaya qoydu. Bunu biz heç vaxt yaddan çıxartmamalıyıq. Birliyimizi xatırlatmaq üçün, birliyimizlə fəxr eləmək üçün, birliyimizi daha da möhkəmləndirmək üçün biz o günləri yaddan çıxartmamalıyıq. 30 il biz Qarabağ Azadlı Təşkilatı olaraq hər yerdə deyirdik ki, nə olardı 1990-cı ildə Azərbaycan xalqının nümayiş etdirdiyi birlik bir daha ortaya gələrdi.
bir daha meydana gelerdi ki biz Karabağ'ın işgalden azat edeyim. 30 yıl biz bunu arzuladık. Evet. 1991'den 2020'ye kadar. Her yerde bunu değindikken o birlik ortaya gelmese bizim Karabağ'ımız azat olmayacaktı. Allah'a şükürler olsun ki o birlik ortaya geldi 2020'nin sentyabr, oktyabr, noyabr ayında ve o birlikle biz galip geldik. Ona göre ben diyorum ki 20 yanvarı hem de Azerbaycan halkının birlik numunesi gibi yanımıza saklamalıyız. Ve bu birliğin bozulmasına hiç vakit imkan vermemeliyiz. Bugünler o imkan vermemeliyiz. Vaktim yaklaşır bilirim. Vermemeliyiz çünkü daha ağır vazifelerin karşısındayız. Düşmenlerimiz yapmıyor. Karabağ meselesiyle bağlı gerdiyen arfalinleşme olmaz. Bundan sonra hem Azerbaycan'da hem Azerbaycan'ın kenarında o kadar bizim ağır işlerimiz var. O kadar bizim teşkilatlanmaya ihtiyacımız var. O kadar bir yerde olmamıza, yumruk gibi birleşmemize ihtiyaç var. Ona göre de bu işi de bizim gayri hükümet teşkilatları, diaspora teşkilatları hayata geçirmeli diye. Ve ben bunu görürüm Azerbaycan'da. Bu birliğimiz, bu gayri hükümet teşkilatları, içtimai hareketlerin birliğine sevinirik biz. Dünyadaki diaspora teşkilatlarımızın güçlenmesine sevinirik. Dünyanın bugün Ermeni mektubatında okuyoruz ki Ermenilerin keşişleri şikayet edirler ki artık diaspor Ermeni hakimiyetini müdafiyelendir. Artık kimse incik vaziyete düşüptü. Ermenistan'da biz hemşe deyirdik ki bunların gücü diasporadadır, Ermeni lobisindedir, bunların gücü kilisededir. Bugünleri mektubat benden sonuçlandı dedik ki Ermenilerin indiyene kadar devleti olmuyordu. Diaspor olmuştu, bir de kimsesi. İndi o Paşin'den bedbaht olur, bedbaht, o da düşmendi. Devlet yaratmak istiyor, devlet olmak istiyor Ermeniler, devlet olmuyorlar indiyene kadar. Devlet olmak istiyor, devlet olmak istiyordu, o diasporun kilisenin nezaretinden çıkmalı. Onların içerisinde dediğim o gibi parçalanma gelir. Zayıfleme gelir. Birbirinin etini yiyirler. Biz ise güçlene gelirik. Kardeş Türkiye'nin bir yerde. Ona göre gelecek bizim olacaktı inşallah. O 20 yanvar günlerini herhalde hatırlayırsınız. Namık Bey burada dedi. Ben de hemen 20 yanvar günlerinde herden belli sözler değiller. Kenara atmak lazımdı onların hamısını. O barikadaların birine men rehberi gelmişler o zırh şosesinde. Ve en tehlikeli çıkış yerlerinden biri o idi. Orada denizden Sovet koşunları çıkmalıydı. Beni, yani özümü təqdim eləmək üçün demirəm. Məni o demək istəyirəm ki, məni heç kəs ona aparmamışdı. Heç kəs məni aldanıb aparmamışdı ora. Mən öz iradəmlə getmişdim ora. Biz onda yataqanda yaşayırdım. Ukrayna meydanı yaxınındakı məşhur bir yataqana vardı. Azərbaycandan kənarda okuyanların yataqanası. Oradan 45 nəfər biz özümüz körünü getdik. Çok olduğumuza göre başka adamlar da gelmiştiler. Biz rehberliği edelim hem barikadaya. Seher saat 5'e kadar ne kadar geldiler ki dağın ışığını kırırlar muhtemel istikametlerden. Dedik yok biz ahıra kadar dayanacağız. 5'te Mirza Hazar'ın verişi başladı. Radyomuz vardı yanımızda. Dedik ki Bakı'nın küçeleri kan içerisindedir. Ondan sonra biz dağılıştık. Yani demek istiyorlar ki insanların iradesi gördük biz orada. Hiç kesin aldatıp mecbur edip getirmedi insanları da orada. İnsanlar hepten milletin, halkın mövgeyi nümayiş ettirildi. Milletimize eşk olsun, devletimize eşk olsun. Ve bu inşamız ebedi olsun inşallah. Sağ olun, teşekkürler. Çok sağ olun, çok sağ olun. Hemşe üye de olsun ve kulağı açmışız. Ve bugün de çok sağ olun Sakif Bey, yaşı siz varsınız. Akif Bey'den sonra isterim bir şey diyeyim. İttiham Bey'i o yüzden bu soru. Bu sözleri koca tarih yaddaşlardan alabilmez. Azadlık için doğulan halk esarette kalabilmez. Esarette kalabilmez Dede Qorqud nebeleri. Esarette kalabilmez bu torpağın babekleri, nebileri. Esarette kalabilmez Nizamiler, Fizuliler. Esarette kalabilmez Mehsetiler, Ecemiler. Hetayiler memleketi esarette kalabilmez
İnsanların bu torpağa məhəbbəti əsarətdə qala bilməz. Əsarətdə qala bilməz bu millətin heç bir kəsi. Əsarətdə qala bilməz haqqa gedən xalqın səsi. Bu səs İslam dünyasının nur qayəsi. Bu səs otlar ölkəsinin iradəsi. Sizi qəlbi daşa dönmüş qəsbkarlar, Xocalıda tökülən qan sızlatmadı qəlbinizi. Anaların göz yaşları dönüb olduq qan dənizi. Körpələrin ah nələsi bugün göyə dirək olur. Haç gəzdirən kimsələrə şeytan, iblis kömək olur. Biz çox yaxşı dərk edirik. Bütün İslam ölkələri təcavüzə məruz qalır. Türkiyələrin başı üstün görünməyən bulud alır. Qoy eşitsin dünya bizi. Atilla'nı, Atatürk'ü, Erdoğan'ı getiren halk hiçbir zaman mağlup olmaz. Zaman gelen tecavüzkar ülkelerden nişan kalmaz. Koy eşitsin iki yüzlü dünya bizi. Hakka giden yolumuzu hiçbir devlet kesebilmez. Başımızın üzerinden kara yerler esebilmez. Koy eşitsin Ermeniye desteğin havadarlar. Elemle kaç dövüşünde bir galip var. Galip bizi. Vətənpərvər ordumuzla, qalib bizi öndə gedən yurdumuzla, hər əməldə, hər bir işdə qalib bizi, 44 günlük müharibədə qalib bizi hünərpərvər oğullarla, qalib bizi öndə gedən yurdumuzla, qalib bizi tarix boyu məğlub olmaq oğuzlarla. Biz Tanrı inandır. Rəbbimizin köməyi ilə düşmən yerlə yiksən olacaqdı. Milli ordum Ermeni vahimede koyacaktı. Bugün bizi önde giden, bugün bizi bu dünyada heyran eden, bugün bizi yolu önder gayesinden ilham alan, bugün bizi hakkın uca dergahına körpü salan. Siz kimsiniz ey vatanlar? Varlığınız, soy kökünüz pur tamam, amağınız, heyamız hiç tamam. Ömrü boyu ya kapıda sünermişsiniz, yaranından başkasına güvenmişsiniz. Bizim güven yerimizi gıydı Allah. Yerde kuran, bizim güvencemizi büyük turan, önde gelen hoşbakt seher, o seher ki Azerbaycan yerinde parlayacak, o seher ki bayrağımız Xan kentinde uçacak. Yaşasın Azerbaycan. Bu şehirden sonra yani ki ben şaire söz verirdim. Bizim Məhərrəm müəllim buradadır, həm hərbiçidir, həm də şairimiz. Buyurun, Məhərrəm müəllim. Mikrofonu verin buradadır. Mikrofonu da verin. Hə, başlayın. Əlbəttə, 20 yanvar tarixdə danışmaq bir qədər hamı üçün çətindir. Yəni ki, ağır günləri bizim yadımıza salmaq. Bir hərbiçi olaraq, mən də o hərbiçi idim, üstün qardaşımız kimi yanında, mən də kapitan idim və xidməti yanıqlandırma xidmətində işləmişəm. Xidməti işimin asılı olaraq hələ o vaxtlar bütün günlərdə də mən şəhərin müxtəlif yerlərinə çıxışlar edirdik. Baxırdı, vəziyyət öz gözlərimlə görmüş bir insan kimi danışıram. Havadan barıt qoxusu gəlirdi. Yəni ki, mənim sözlərimə şahid olanlar var burada. Parklayış qoxusu gəlirdi havadan. Kiçik bir... Biz o vaxtda zəmin etmirdik ki, bizim Erbəni adlı düşmənimiz var. Hələ o vaxt belə bir mahnı var idi. Kür araz ararat, nə gözəldir bu həyat, qardaş olub Haistan, Azərbaycan. Hələ belə mahnı oxuyurdular. Və bizi elədir ki, başımızın altına bağış qoyurdular. Bizim görkəmli o şairimiz Məhməd Araz demişkən, başının altına yastıq qoyanlar ayağı altına qumbara qoydu. Nadanlar dünyanı qumara qoydu, mən belə dünyanın nəyindən küsüm. 20 yanvarda biz öz xidməti vəzifələrimizi yerinə yetirirdik. Yanında məhzə xidmətinin də. Onu da deyim ki, qardaşımız düzgün qeyd elədi. İlk günlərdə şəhərə daxil olan hərbiçilər demək olar ki, hamısı, onlar Sovet ordusunun əsgərləri deyildilər. Onlar xüsusi olaraq yığılmış vəhşi, qanıçən qatillər idilər. Yəni onlar təyinatından asılı olmayaraq Azərbaycan xalqını qırmağa gəlmişdilər. Orada səhiyyə işçiləri də həlak oldular, yanından mühafizələri də bizim maşını güllələdilər, bizim sürücü həlak oldu orada, Alev Yusufov. Yəni şəhidlərdən biri də bizim o xidmətin işçisidir. Toy müəllim qeyd edən kimi, düzdür, biz 2020-ci ildə olan müharibədə qalib gəldik. Amma
bir erməni soyqırımının qatilləri, Sarkisyanlar, Dəmirçiyanlar, Pagosyanlar hələ də onlar azadlıqda gəzirlər və onlar mühakimə olunmayıblar. Gəlin razılaşaq ki, 2-ci dünya müharibəsindən sonra faşist cəllatları Nürnberg prosesində onlar mühakimə olundular və onları dünya üzrə yaşından asılı olaraq həmişə təqib edirdilər. Ta onlar cəzalandırılana qədər onlar təqib altında olurlar. Kimi tuturdularsa, yəni üzə çıxanların hamısının öz cəzalarını alırdı. Amma halbuki nə erməni soyqırımının yaradanlar, bizim Xocalı soyqırımını yaradanlar, əsgərlərini məhv edənlər, bunlar demək olar ki, hamısı kim öz əcəli ilə öldü, kimsə deməli hələ də azadlıqda gəzir. Biz bunu qətiyyəm unutmalı deyilik və 20 yanvar faciəsi daima biz onu qeyd etməklə bir daha yazıqda salıq ki, belə bir faciə olur. Bunu heç vaxt unutmağa dəyməz. Sonda deməli, mən Şəhidlər Xiyabanında gəzəndə belə bir şeir əmələ gəldi, mövzu bunu şeirə mən götürdüm. Bu mənim öz fikirlərimdir. Burada eşidilmir maç sədaları. Quşlar asta uçur, qanat saxlayır. Mərmər daşlar üzrə insan adları. Ana niskin-niskin baxmaqlayır. Şəhid xiyabanı, şəhid rəzarı. Bura and yerimiz, ta qəbrə qədər. Burada kimin oldu ömrü tənyarı? Şəhidlər zirvəsi bəxş etdi qədər. Vətəni qoruyan oğullar kimi şəhid məzarları durub baş-başa, biraz məzəmbətlə, biraz da kəskin, bizi səsləyirlər bir son savaşa. Hələ ki, düşmənlər torpağımızda rahat nəfəs alıb at oynadırlar, əl atıb tutaraq bayrağımızdan şəhidlər qisasa hiss oyadırlar. Qatillər sağdırsa, ürəyim yanır. Necə dözmək olar bu ağzara? İçimdə ümitsiz boş miskin yaranır. Özüm də dönürəm bir boş məzarı. Yəni, ağırdır. Doğrudan da, qatillər, 20 yanvar faciəsini törədən qatillər azaldıqdadırsə, bunlar heç cür barışa bilmərik və istər-istəməz bu alanda belə bir hisslər yaradır. Sonda belə bir, mən indi buna gəldim. Şəhidlər, şəhid olmaq ali zirvəyə çatmaq deməkdir. Yəni, adi insanlar 20 yanvarda dönüb şəhid oldular. 20 yanvardan bunların bir həyatı var idi, adi, sadə həyat. 20 yanvardan sonra bunlar şəhidlik zirvəsində ucaldılar və tamam başqa bir statusa qalxdılar. Sonda demək istəyirəm ki, əziz şəhidlər, xalqımız verəcək daim xidməti, gəlsin haqqın sizə böyük rəhməti. Doğrudan da Allah vətən və millət yolunda öz istəyi ilə canına keçməyə razı olan insanların fəth elədiyi ən yüksək şərəfli zirvə şəhid olmaqdır. Şəhidlər canı və qanı ilə qazandıqları azadlıq və müstəqillik xalq tərəfindən heç vaxt unudulmur. Nəyin bahasına olursa olsun, biz hamımız azadlığımızı qurmalıyıq. Budur bizim şəhidlər qarşısında müqəddəs borcumuz. Və bayaq dediyim kimi, biz bu yaxınlarda Türkiyədə səfərdə olduq, indi Mehriban xanım orada tanış olduq. Yasamalı Qadınlar Şurasının sədri Mehriban xanıma sözü verir. Buyurun. Salamlayıram əziz dostlar, mən əksəriyyəti tanıram, bəlkə 1-2 nəfər tanıram. Hamınıza gözəl günlər arzu edirəm. Bu günləri 20 yanvar qürur günümüzdür. Əslində bu qürur günündə bizim özümüzdə sevinc olmalıdır və sevinc də var. Çünki bugünkü müstəqilliyimizi biz 20 yanvar şəhidlərinə borcluyuq. Mən çox gənc idim 20 yanvar olanda. Həmin günü bizim evdə işıqlar söndü 9-a işlədi 15 dəqiqə. Dedim, adi bir şeydir də, işıqlar sönmədi. Daha doğrusu antena, televizor itdi, izabrajı göstərişi itdi. Mən də məyəqin antena yıxılıb, yenəsi olub küləkli havada. Birazdan sonra artıq uca işıqlar keçdi. Artıq səsküyü, mən də yaşayıram Azadlıq prospektində. Düz 22-ci polis bölməsindən üzbəyüz heyətdir. Biraz axşam keçəndən sonra başladılar cəmatın səsi gəlməyə, gör insanlar, polisin qapısına tökülüblər, insanlar silah istəyirlər. Gecə saat 1-2-nin yarısında artıq ateş səsləri gəlirdi. Biz bunu gözümüzlə görmüşük, insanlar gəlib həmin polis bölməsindən silah istəyirdilər. Həmin günü mənim xalam oğlu şəhid olubdur, İlham, Allah rəhmət eləsin, ədəllərin hamısına.
qohumlu, iki qohumumuz İlqar Əbdürrəhmanov, bir də Tofiq Novruzov. Bu insanların həmin günü həlak olduqlarını biz bilmədik. Elə bilin ki, sabahki gün bunlar hamısı üzəri çıxdı da, yəni qohum əqraba zəngləşdi ki, nə var, nə yox, kimdə, harada, nə hadisə baş vermişsə. Çox ağır idi əslində. Həmin dəqiqə, həmin an hamı üçün ağır bir şey oldu. Havanın soyuqluğu, bu ateş, bu əskərlərin səhər artıq qapının ağzından ordu dayanmışdı, Rus ordusu, Rus tankları. Çünki gecə o, dedilər ki, silah istəyirik, olmayanda silah vermədilər onu cəmalar. Axın keçdi, səhər artıq gözümüzü açanda ordu qapıda dayanmışdı. Hətta deyək ki, heyətə gələnləri buraxmırdılar, deyirlər ki, bura bizim evimizdə o cür buraxırdılar. Yəni təsadüfə adamı küçədən keçə bilməzdi. Bunu gözümüzlə gördük, 2-3 gündən sonra deyək ki, evdən buraxdılar, bizi heyətdən buraxdılar, buraxmırdılar evdən də çıxmağa kəndi ki, görəsən nələr baş verir. Telefonla əlaqə saxladıq, kimdə nə var, kimdə nə hadisələrə baş verir. Yəni sözümü cana gətirirəm ki, biz onu gözümüzlə gördük, yaşadıq. O həmin insanların hadisələrin baş verməyini gözümüzlə gördük. Həmin ərazidə qanlı tükülmüşdü, vedrələr aldılar, qanı yudular heyətdən. Yəni hamısını artıq deyək ki, rəhmətə gedənləri, dünyasını dəyişənləri morqlarda axtarırdılar. Həmin günü iş başında olan qohum əqraba da var idi, yəni həkim olaraq. Onlar dedilər ki, xəstəxanaya fasiləsiz gəlir. Cənazələri fasiləsiz gətirirlər. Yəni 20 dünənləri mən bir iki dostumuza baxmışam. Dünən siyasət saytında da bir intervyu vermişəm. Elə bugünkü günlə bağlı 20 yanvar faciəsi ilə bağlı 20 yanvar faciəsi bizi bugünkü günümüzə gətirdi, çıxartdı. Azərbaycanın müstəqilliyi, Azərbaycanın həmişə bayrağının yüksəklərdə dalğalanması, 44 günlük müharibədə qalib gəlməyimiz bu günləri Azərbaycanın səsi olmağını, yeri olmağını, Ali Baş Komandanın yumruq altında birləşərək bugünkü gün şəhidlərimiz deyirlər 3000, 44 gündə 3000 şəhidimiz, Allah rəhmət eləsin, ancaq Azərbaycanın 30000 şəhidi var. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah bizim dövlətimizi, xalqımızı, müzəffər ordumuzu qorusun. Ali Baş Komandanlığın yumruğu altında inanıram ki, bayrağımız Xan kəndinə sancılacaq. Təşəkkür edirəm, sağ olun. Sağ olun, çox sağ olun Gülən. Ümumiyyətlə, Azərbaycan üçün, Azərbaycan gələcəyi üçün canından keçən bütün şəhidlər qarşısında hamımız baş əyirik. Onların Azərbaycan suverenliyi, müstəqilliyi, azadlığı, firavan gələcəyi uğrunda aldığınız can hədər getməyib. Sizin şəhidlər xiyabandakı məzarınız xalqımız üçün müqəddəs an yerinə, ziyarətgaha çevrilib. Mən indi sözü Beynəlvəl Əlilər Dövüşçülər Fondunun müavini Ənvər Qarayev verəm. Cənablarının salamı seyyət edirəm. Özür asiyyələrdə, Arazında Azərbaycanı təmsil edir orada. Şəhid analarından, valideynlərin qarşısında başlayanımız. Deməli, bu 44 günlük müharibədə özür istəyirəm, bizim uşaqların hissi qulluq elədi. Sülh təyinatının mayordu, Şəcərlərin 35 nəfərin komandı, Asəb Qarayev. Elmar müəllim kimi o da qəhrəmanlıq göstərdi, Azərbaycan bayrağı oradan şəxsən prezidentimiz təqdim elədi. Bütün valideynlərə özümü tutub demək istəyirəm ki, yansı övlətlərin dünyasını dəyişməyib. Onlar həmizdə bizim başın üstündə, ürəyimizdə yerlər var. Hər zaman onlar anılacaq. Nə qədər ki, Azərbaycan xalqı yaşı, onlar bizim ürəyimizdə bir şey yaşayacaq. Çox sağ olun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Elə Elşəm Əhərəm da buyurun, sözü sizin deyin. Elə bir yerdə gəlmişsiniz, işitdim. Salam, hamını salamlayıram. Mən də bir rayonda İlhamın yaxın qonşusu olan bir şahid kimi danışmaq istəyirəm. İlham çox fədakar qardaş idi. O həmişə bir yerdə, Ağdamda olan vaxtlarımızda tez-tez imarətə gəlirdi, biz futbol oynayırdıq. İlham Pərizi Azərbaycanın simvollarından birinə çevirildi. Azərbaycan uğrunda gedən bu məlum hadisələr, 20 yanvar hadisələri hamının ürəyində bir iz bıraxdı. Yəni, şükür Allaha ki, bu günləri Allahca uzaq, bu, nətər deyirlər, bu zəfər qələbəmizi biz yaşadıq. Sadəcə olaraq 20 yanvar çox ağır hadisələr baş verdi. O vaxtı mən təzə gəlib çıxmışdım Bakıya. Perevodla gəlmişdim. Onda Ali Hərbi Ümumqoşu Komandirlər Məktəbində zabit kimi fəaliyyət göstərdim.
İnanın Allah'a, şəxsən bizi işə buraxmırdılar. Bizi işə buraxanda da deyirdilər ki, formasız gəlin, gəlib kabinetdə formalarınızı giyinərsiniz. Yəni bu hadisələri biz yaşamışıq. Yəni bir daha orada şəhid olanların qabağında baş əyirik, Qarabağ döyüşlərində, gedən döyüşlərdə, rəhmətə gedənlərin qabağında baş əyirik. Allah o dünyaları versin. Minnətlərə, diqqətinizə görə. Çox sağ olun. Mən ümumiyyətlə hələ Azərbaycanda ola bilər kimsə rast gəlib, amma mən rast gəlməmişəm ki, bir ata öz üç oğlu ilə döyüşdə iştirak eləsin, öz oğlanları ilə və oğlanların biri də şəhid olsun. Mən belə təsəvvür etə bilmirəm ki, bu müharibədə o ümumiyyətlə o səhnəni görə bilmirəm mən. Həmin o şəhid atası buradadır. Özü də komandir olur. Əkbər müəllim. Əkbər müəllim, söz sizindir. Mikrofonu verin doğrudan ona. Şəhidlər vətənimizin əmanəti, millətimizin qürur gəlir. Üzr istəyirəm. Gəl bir Əkbər müəllim alqışlayaq. O şəhid atası. İndi də Əkbər müəllim. Çox sağ olun. Təşəkkür edirəm. Xatirələrimə gəldi 85-86-cı illər. Hakim əlim orada Qarabağda söhbət elədi, çox gözəl danışdı Hakim əlim, təşəkkür edirəm. Mən Əli Nömrəli Peşə Məktəbində imam rəhbəri işləmişəm, uzun illər Ağdamda. İşə gəlirdi, işdən də Kəhrarası avtobusun işləyirdi. İşdən geri çıxdım, yoldaşlarla gedənmədim, maşın gözləyirdim. Gördüm, bir dil maşın gəldi. Sağladı yanımda, hərbi paltarı dedi, mayor. Mənə qədər burada hərbi sardadır. Dedim elə məni oraya yaxın oluram, gedək göstərərəm. Gəldik pazarın yanına çatanda, pazarda insan çəl kimidir. Kükürüyür pazar. Baxdı, birdən var ki, neçik o, Qarbaşov da, Riyotsan da, Suda. Məhətlər qaldı, gidim, Rişom Qarbaşovdur. Dedi, neçik o, Rajon Uminim. Və bu hadisə gəldi, çıxdı 88-ci ilə. Mən ondan kirləşdim ki, bəli. Bunlar hər şeyi bilirmişlər, sadəcə biz bilmirik. Ola bizim yuxarı dairələr də bilirdilər, bizə demirdilər. 87-ci ildə mən Ehtiyat Əmək Qüvvələr Cəmiyyətinin əmin plenumcuyudur, mən də rəsət edilmişim. Ona görə mənə icazə vermişlər ki, Qarabağda peşə məktəbini yoxlayıb, arayışı göndərin Bakıya. Və 88-ci ildə bu hadisə başlayanda deyirdilər ki, İspanakertdə bunt qaldırırlar. Olaq mitik deyirdilər, bunt deyirdilər. Və növbəti bir davam yanvarın 12-ci idi mən bilə. Böyük oğlu götürüb gəldik Xankəndinə. İki məktəb var, biri 21 nömrəli, biri 59 nömrəli peşə məktəbi. Getdim məktəblərə, gördüm ki, məktəblərdə işlə çoxdur. Düzdür, o vaxt adama əhəmiyyət vermirdilər. Amma hiss edirdim, nəsə baxırlar belə, baxışları ilə çox belə zəhirli baxırlar. Boşa gələn dövrdür. Mən fikirəşdik, kəsini sərt eləmişəm mən. Özüm heç, oğlum da özümdən gəlmişəm. Oradan yavaş yavaş gəldik, düşdük. Uşaq yolunda. Artıq meşədən insanlar çıxırdılar, dəhrəli, neyze ilə, belə bir vəziyyətlər. Hiç elədim ki, bunlar bizə tərəf gəlmək istəyirlər, nəsə ola bilər. Olmaz idim ki, sən qaçmalı bəyliyə, mən də bunlarla nətər olamadım ki, mən heç, bu oğlum heç olmadı, sağlamaq qalsın. Bu zaman yanında bir maşın dayandı, qazanmış 9, baxdım ki, Dori müəllimdir, bir nömrəli məktəbdə imam müəllim işləyirdi. Bu dayanın yanında, dedi, nədirsən bura? Dedim, ah, dur, mənim həmişə gəldiyim, getdiyim yerdə öl bura. Bildimsə beləmişəm, amma bu olur. Dedi, otur, arda oturduq maşına, gəldi mənə ağrımda qoydu, mən siz elədim ki, bəli, kədim edir. Sonra mən ağrımda dostlarla görüşəm, belirdim, bir vəziyyət görmüşəm. Həm də, demək, Ağdamda, deyək ki, Ağdara tərəfdən baxırdım ki, ağ bayraqlar azıb olur. Bizim torbaqlarda. Mənə çatmırdı onlar.
Sonra ağamda söhbət edildim, dostlarla söhbət edildim. Çağırdı, məni tücrübədən çağırdı var ki, sən avamlaşdı verirsən, millətçi misal. Nə deyim, millətçi misal mı? Olan hadisələri deyirəm, gedək göstərəm. Bu hadisə gəldi, çıxdı. Meşəli kəndi var. Doğuşan bir kəndi daha doğrusu. Doğuşan bir kəndindən insanları çıxartdılar. 88-ci ildə. Oktyar vəzi. O adamlar hamısı döküldü ardında, həm şəhərə, həm də əl-nömrə 5 məktəndə yataqanıda onları yerləşdirildi. Yor burası siz. Yerləşdirdik suda və həmin gün mərkəz komitədən Həsən Əsəmi gəlmişdi. Başqa adamlar da gəlmişdi, at çəkmək istəmirəm. Raykomun 3-cü mərtəbəsində iclas keçirəsi oldu. Nəsə orada bilə yasalar sakit olun, qulağın bəndirkən. Mən qalxdım ayağa, dedim ki, ay qardaş, sakit olmağa vaxt yoxdur. Xalqı, milləti, türkülər çölə. Bu Azərbaycan xalqının özünün qoruyan bir ordusu olmasa, sabahın nə olacaq, nə başlayacaq, heç yasmanın cəbası edilmişdir. Bir dedi ki, dinin vaxtında, birin sabah belə olacaq, birin yox. Yanınıza saxlayın. Bir gün dedi, sabah geçdi. Sabahları bizim qanımızın günü olacaq, torpaqlar. Gündən günə keçdi, Xankəndi də artıq görüb bitir başlayanda, bizdə də Ağdamda başladınız. Yəni, yaxşı insanlar, aydınlar, dedi ki, yəni, torpağın, yurdun, elin olmanın qeyrətini çəkən insanlar. Eldar Səmədov vardı, bizim tələbəmiz olmuşdur. O, Əfqanistanda döyülmüşdür, travma dalmışdı o, demək, kontrol edilmişdi. O kaldı, çağırdı sabahları ailelerinde biz Xankəndidən görüş edilir. Yani başı sabah yok, torpaqlar hamısı bizimdir. Ve ondan əlavə bir tane söyleyeyim ki, dünyada yegane milleti ki öz torpağımıza konuşuyor. Ermənistan deyilən yer olmuyor. Onu bizler 1823-cü ildə zorla alıblar. Rus ordusu. Və erməniləri yerləşdirdiklər onlar. Nətər ki, Ağdamı bu günləri o zil xarabaq olurdular, o dövrdə İrəvanı xarabaq olmuşdular. Əsər Ərbaqqal bu dövrdən bəri bir yadigə bir xatirə qalır. Və belə-belə sonra yolları bağlarımız qoşunur. Kalimdar saati tədik elədilər. Raykomun binasını bağladılar. Yəni görüldü, hər şey göz qabağında idi. Sadəcə əhəmiyyət verir bizdə. Yəni başa düşmüşdür. Və Qarabağın bütün kəndləri artıq Rus qoşunu özünün icazəsi bu günlər elədi. İcazə verir, verir, ondan asılıydı. Vəzif başladı, maşın Qarabağları ilə tüm rayonlarda ərzaq, məyyət şeyləri aparır. O insanlara orada təfil verir. 90-cı ildə İranda zəlzələ oldu. Biz ağlandan ərzaq aparırdı ora. Və orada da bizim şirkətimiz oldu. Mən orada məhdər qaldım ki, bu insanlar nə qədər belə. Yəni, Azərbaycanlılar çox istəyir, agresiv gəlir. Amma İran türbətinin özündə bizə qarşı kirah hissidir. Maşallah bu günləri düzəldir. Və nəhayət biz 91-ci ildə Ağdamda Ərdəmləri Peşə Məktəbləri Rəhməti İldar Bağırovun təşəbbüsü ilə olub. Rəhmət işimizi biz gətirdik, tanıyırdıq artıq onu. Ağdamda bir batarya, 836 nömrəli bir batarya yaradı işimizi. O insanın böyük xidməti olduğu için. Və bundan sonra yenə də baxdıq ki, çətindir, çox çətindir, ağırdır. Silahımız da yoxdur, çox fərqi düzdür, fərqidir. Və rəhmətli Allah verdi Bağırovuna məsləhətləşdi. Əl-nümrəli peşə məktəbində, yəni işlədiyi məktəbdə
bir vatanımız orada yarattık. Yani bu insanlar var, bu dövüşen insanlar da onları yarabiliyorlar. Ve bu günleri açığım deyim ki, qələbənin biz sevincini yaşayırız. Bugün neye sevinirəm? Ben çok dostum demişim, çok yoldaşlarım demişim, çok tələbələrim demişim. Buraya neye kalmış bizim Qarabağ? Gördüm. Ama bu günleri sevinirəm ki, Koçaryanlar, Sərkiyanlar, Ohanyanlar zillət içində kaldılar. Bir de ona sevinirəm. Bir de o vaxt sevinəcəm ki, doğrudan burada səsləndirilir ki, bayramız kankanında var. İnşallah, inşallah. Çok sağ olun, çok sağ olun. Mən bizim İlhamla tanıyır, İlham da tələbə yoldaşımla tanıyır. Bizim İsaq müəllimimiz var, xaricdən də üç bəndi şiir göndərdi, mənim də şiirim orada səsləndi. Yenə dağlar duman oldu, toz oldu, zirvələrə ayaq basdı Türk oğlu. Ayrılığın həsrəti ilə inləyən qayalarda bayraq astı Türk oğlu. İki bayraq salam verdi göylərə, iki əsgər bir-birinə can dedi. Sanki dağlar dilə gəldi, titrədi, qisas dedi, bir qana min qan dedi. Turancılıq meyyarı rəzəldən. Heç düzəlmir Zülfüqar, bunu isə... Mən keçim o bir şey bağışlayacağım. Ana torpaq nəfəs aldı dərindən, yenə dağlar şöhrən oldu, şən oldu. Anaoğlanda odu sövmüş ocaqlar, əsir yurtlar yenidən azad oldu. İsaq müəllim yazdı, xaricdən yazdı, göndərir. Mən Türk dünyası ədəbi məclisin rəhbəri, jurnalist, şairə Aygün Hüseynə verirəm. Buyurun. Çıxışlarınız birdən də Elvin müəllim qaldı. Hər birinizi yormaq istəyirəm. Salamlayıram. Sizə hər birinizi salamlayıram. Xoş gördük. Bugün doğrudan da həm sevindirici bir haldır. Bugün İlham. Burada bir yerdə toplaşmağımız doğrudan da qürur vericidir. Bilirsiniz ki, qürur verici bir haldır. Doğrudan da həqiqətən də çox danışmaq olar, amma burada dəyərli ziyalarımız çox danışdı, faktlarla danışdı, hər birisi doğrudan da alqışlamağa dəyər. Tofiq müəllim, eləcə də Mehriban xanım, hər biriniz burada çoxsu məni tanıyır, yaxşı birisi, yeni mənəvi dəyərlərimiz verilişi, həm lahə rəhbəri, həm də aparıcısıyam. Elman müəllim və mənim dəfələri verilişimdə olub. Tofiq müəllim, bu 20 yanvar olsun, Xocalı və bağlı hadisələrdə dəfələr bu faktlarla danışıb və bunun bütün dünyada, birinci, iki nöqtə qardaş Türkiyəmizdə bu verilişlərimizə baxıblar. Doğrudan da alqışlayıblar ki, Aygül xanım, nə yaxşı bu faktları göstərirsiniz, bildirirsiniz. Bak, bütün bu faktları, bütün bu işləri həqiqətən də biz nəinki öz ölkəmizdə, xaricə də soydaşlarımıza da göndərmək və bildirmək lazımdır. Bu 20 yanvarda isə danışanda bir faktı mən çox danışmayacağım, vaxtınızı almaq istəyəcəm. Küncü çox şeylər danışırdı, amma bir faktı qeyd etmək istəyirəm. Bugün mənim üçün də ən çox qürur verici bir haldır ki, mənim də qohumlarımda 20 yanvar, yəni Fəxri Xiyabanda öz canını, qanına doğrudan da neçə əsgərləri, deyək ki, dinc əhalini neçəsini daşıyaraq, yəni tankların qabağına gedərək, yəni şəhid oldular və bugün də gördüyünüz kimi, yəni bildiyimiz kimi bugün sabah inşallah hər birimiz oradayıq. 20 yanvar Fəxri Xiyabanda Mehriban xanımın rəhbərliyi ilə bərabər gedəcəyik. Və mən həmişə onların qarşısında baş əyirəm. Doğrudan da biz qürur vericiyik. Və hər birinizə yenə təşəkkür edirəm. Almaz xanım sizə də təşəkkür edir. Bugün bu tədbiri yəni, təşkil etdi. Və biz əlbəttə ki, heç birini unutmamalı. Nə 20 yanvar hadisəsi, Xocalı hadisəsi, Mart qırğınları. Bugün bu bizim qələbəmizdir. Biz sevinirik ki, bu qələbələr bunlar olmasaydı, biz bugün azad, müstəqil yaşaya bilməzdik. Çox sağ olun, dilərinizə görə hər birinizə minnətdarım. Çox sağ olun. Çox sağ olun, siz de gəlmişsiniz. Mən indi də darıxmamaq üçün ki, Almaz xanım sonra axırı sözlük deyəcək. Mən indi elmi, elm tarixi üstünün şöbə müdürü, siyasi elmlər üzrə fəlsəfə doktoru, elin səsi ictimai birliyin sədri Elvin Talışıyoruz Kəbəyirə. Buyurun. Azərbaycanın ictimai siyasi həyatında Azərbaycanın tarixinə düşən insanlardır. Əllərindən gələni ediblər, bundan sonra ancaq Akif müəllim qeyd elədi, bizim əsas işimiz bundan sonra başlayır. 44 günlük müharibə müəyyən qədər stimul oldu, torpaqlarımız geri qayıtdı. Ancaq müharibə, mübarizə heç vaxt bitməyəcək. Çünki bir deyim var, deyir, qonşun pisdir, köz qutar, bu da mümkün deyil. Nə edək ki, bizim də qonşumuz Ermənistan Respublikasıdır, biz ermənilərlə qonşuyuq.
ve çok çetin bir rəqib karşısındayız. Söhbət təkcə əlbəttə ki, Ermənistan Respublikasından gelmir. Ermənipərəst kuvvetlerden gelir. Burada indi onları biz qeyd etmək istəmirik. Ancaq sevindirici məqamlar da var. Sevindirici məqamlar nədən ibarətdir? Bak, bu cür tədbirlər həyata keçirilir. Bugün şəhərdən Elmlər Akademiyasının müxtəlif institutlarında artıq 4 tədbirdə də mən də iştirak edəyim. İnstitutlarla tədbir keçirir. Səhər tezdən öz şöbəmin əməkdaşları ilə bir şəhidlər xiyabanında doğduq. Orada balaca məktəbləri də gördük. Məktəbləri gətirən müəllimlərini də gördük. Onların çıxışlarını da dinlədik. Özümüz də məktəblərlə də görüş keçirdik. Onlar çox həvəslə gəlir. Bu o deməkdir ki, artıq Azərbaycan yetişməkdə olan gənci də, yetişməkdə olan nəsli də, ümumiyyətlə Azərbaycan, müstəqil Azərbaycan Respublikası 90-cı ildəki kimi deyil. Artıq tamam fərqlidir. O vaxt 90-cı ildə informasiya blokadasına düşən və öz həqiqətlərini dünya ictimaiyyətinə çatdıra bilməyən Azərbaycan deyil. İndi dünyanın bütün yerlərində, bütün ölkələrdə müxtəlif tədbirlər həyata keçirilir. Ancaq təbliğatımız daha da güclü olmalıdır. Xüsusən bu sahədə ziyalıların, alimlərin, tarixçilərin, eləcə də sizlərin, hər birimizin xüsusi fəallığı olmalıdır. Ümid edirəm ki, bundan sonra Azərbaycanın qələbələri daha da çox olacaq və ən əsas məqam birlik, həmrəylikdir. İnşallah onu öz xalqımıza, millətimizə arzulayıram. Təşəkkür edirəm. Asaqqalımız burada, Şahlar Baba. Şahlar Baba, hamısı Şahlar Baba deyirik sizə. Vaxtımız az olduğuna görə xahiş edirəm biraz reqlamentə 2 dəqiqədən çox olmasın. Çünki hələ... Ümumiyyətlə, dünya hər qorundan bəri həyatla ölüm həmşəbibliyinə mübarizə son illərində bir yavru hadisələrin getdiyi bu devirdə də Azərbaycanımız həyatla ölümü mübarizəsi. Min şükür. Baxmayaraq o vaxtı nə qədər şəhid verdik. Amma orada Azərbaycan xalqı, xalqımız, onun ideyası həyat kimi çıxış elədi. Və bugünkü günümüzə gəldi çıxdı. Burada çox söz dedilər. Onların içinde birini götürür. Biz o hadiselerin hesabına məhz 20. ilin 44 gününe geldik. İlahiden bir şey yazdım. O, bugünkü qələbəmizdir. Təkcə Xan kəndində deyil. Gün o gün olsun elə İrəvanımızın özündə də müşrək bayramı qalmışlar. Çok sağ olun baba, çok sağ olun. Hamadan konkret lakaysız demiş. Çok sağ olun. Allah size değmesin. Doğru mu baba? Ben burada bir güzel hanımımız var, İlyana Hanım. Filologiya üzrə felsefe doktoru da sen. Söz sizindir. Çok sağ olun. Ben Tofiq müəllimə minnətdarlıq edirəm bugünkü tədbirə məni dəvət elədiyi üçün. Burada məndən əvvəl danışanlar çox düzgün qeyd elədilər ki, bugünkü tarix bizim şanlı tariximizdir, gürur tariximizdir. Biz belə tədbirlərin sayını nə qədər çoxaldırıqsa, amma zaman göstərir ki, əslində bir qədər də çoxaltmalıyıq. Biz təbliğatımızı daha da genişləndirməliyik. Çünki bəlkə də bəzilərinizin xəbəri var. Bugünlərdə Facebook səhifələrində belə bir məlumat yayıldı. Orta məktəb tədbirlərinin birində Rus bölməsi üçün olan tarix dərsində çox təəssüf ki, 20 yanvar hadisələri ilə bağlı yanlış məlumatlar verdi. Və mən ondan sonra açdım, baxdım bir sıra internet səhifələrini, Wikipedia-dan tutmuş bir çox səhifələrdə görürəm ki, həqiqi mənada bu tarix o qədər saxta şəkildə təqdim edilib ki, təsəvvür edin, Wikipedia-nın özündə tərəflər göstərilir. Tərəfin biri güya Sovet ordusu, Sovet İttifaqı, Qafqazda olan hərbi qüvvələr və s. Bu biri tərəfdə Azərbaycan xalq cəbhəsi. Amma hadisələrə bu cür siyasi qiymət vermək düzgün deyil. Tarix göstərir ki, biz hər birimiz o hadisələrin şahidiyik. O dövrdə Azərbaycan xalqı ayaq üstə qalxmışdı, bunu Akif müəllim də öz çıxışında vurğuladı, bütün iştirakçılar da demək olar.
Bu Azərbaycan xalqının milli azadlıq mübarizəsidir. Azərbaycan xalqı öz azadlığı uğrunda mücadilə aparırdı və şuurlu şəkildə, məqsədli şəkildə xalqın qəhrəman oğul və qızları meydanlara axışdılar. Mən o zaman 7-ci sinifdə oxuyurdum. Atam hər gün demək olar ki, böyük maşınlarla orada meydanlarda olanlara yardım aparırdılar, yəni az qalmasın cəmat. Bu xalqın öz iradəsi idi, xalq azadlıq uğrunda mübarizəyə qalxmışdı. Və həmən günü də o texnikanın Bakıya yeridiləcəyi artıq məlum idi. Müxtəlif yerlərdə, istiqamətlərdə xalq o texnikanın qarşısını almaq üçün barikadalar yaratmışdı. Yəni, bütün bu prosesləri canlı şəkildə görənlər bilir ki, buna hər hansı bir siyasi qüvvənin adını vermək doğru deyil. Azərbaycan xalqı öz milli iradəsini ortaya qoydu və Azərbaycanda baş verən 20 yanvar hadisələri bütövlükdə Sovet İttifaqının dağılması prosesini sürətləndirdi. Çox zaman deyirlər ki, Azərbaycan onsuz da azad olacaqdı, Sovet İttifaqı dağılacaqdı. Amma Sovet İttifaqının dağılmasında baş verən Azərbaycandakı qanlı yanvar hadisəsi özü elə bir böyük bir rol oynadı. O prosesi ən azı sürətləndirmiş oldu. Bu mənada həmən dövrdə bilirik ki, Rusiyanın əsas məqsədi Azərbaycandan informasiya blokadası yaratmaq idi. Amma həmən dövrdə elə 21 yanvar günündən başlayaraq Heydər Əliyevin Moskvada, eyni zamanda Mirzə Xəzərin deməli, Azadlıq Radiosu ilə dünyaya informasiya verməsi və dünyanın bu hadisələrdən xəbərdar olması artıq Sovet İttifaqının özünü bir növ çaşqınlıq içərisində qoymuşdu. Qarbaçov bunu özü dəfələrlə etiraf edib ki, 20 yanvar hadisəsi mənim özümə belə dərs verdi. Yəni, bütün bu proseslər onu göstərir ki, Azərbaycan xalqı 70 illik əsarətdən sonra öz milli iradəsini ortaya qoya bildi. Və sonrakı proseslərdə Dağlıq Qarabağda baxmayaraq ki, 30 il müddətində biz buna dözdük, amma yenə də lazım olan məqamda biz 88-ci ildən sonra 20 yanvarda xalqın o milli iradəsini, milli birliyini ki, nümayiş etdirə bilmişdi, biz onu təkrar yenə də nümayiş etdirdik. Və bizim çoxlarımızın uzun dövrdən bəri içərimizdə olan o narahatlıq, xalqın susqunluğu nəhayət ki, öz sözünü dedi. Və mən elə hesab edirəm ki, bundan sonra bizim yolumuz artıq o başlanğıcını qoyduğumuz Zəngəzura, İrəvana, daha sonra Vahid Azərbaycana və onun ardınca da Böyük Turanadır. Yolda hər bir gün Çox sağ olun. Yaxşı bir sizin gibi ziyalarımız var. İnanın ki, biz fəxr edirik, siz də fəxr edirik ki, yaxşı ki, sözün deyən ziyalarınız var. Çox sağ olun, bilirəm, inanıram. Azərbaycan Qardaşlıq İctimai Birliyinin Səbai Rayon Təşkilatının sədri kimi də çıxış edirəm. Yəni, bizim birliyin də məqsədi elə bu faktları dünyaya çatdırmaqdır. Yəni, tarix göstərir ki, bizim işimiz hələ çox azdır. Biz öz fəaliyyətimizi gücləndirmək. İnşallah. Hər birin təşkilatçılarına xüsusi minnətdarlıq edirəm. Bəli, əsas topaqlar da onların qalışır. Mən xahiş edərdim ki, 5 dəqiqə dözəsiniz. Yəni, ola bilər ki, kimsə tələsin. Mənim, bunu mikrofon deyəsə oca edir, hə? Bil. Həstə yatır, tez-tez xaricə qardaşı biraz iş adamı olduğuna görə xaricə onu həmişə müalicəyə göndərir, bir səfəri. Hər dəfə gələndə bir şəhid görürdü kəndində. Həm də şair təbiətli adamdır, şair təbiətli adamdır. Ona görə bir şiir göndərdi və dedi ki, işləmir bu da, bir. Səsiniz yaxşıdır. Bir. Yox, mahnı olacaq ona görə. Bir. Həmin dediyim tələbə yoldaşım Almaz xanım çox yerlərdə demək olar ki, mən İlhamla fərqləmişəm ki, Azərbaycanın hər yerdə bütün dünyada tərənnüm edir. Dünyada nədir ki, əsasən Qazaxıstan, Moskva, Türkiyə, İsviçrədə olmuşuq. Allah təala belə sənətkarları Azərbaycan çox görməsin. Mən istəyirəm bunun səsini bir də qulaq asaq. Bizim bu şəhid ailələri doğrudan da hər yerdə iştirak edən İlhamdır. Rayonlara da gedirik Almaz xanımla bir yerdə. Nəm bir ehtiyac tutmuş bütün rayonlara da gəlmişik. İlham da bizləndir, həmişə bizləndir. İşlədi mi? Yaxşı işləmir. Valla mən arzum istəyən budur ki, gözəl bir televiziya layihəsi olsun. Bizlər də boşda qalmayaq. Mən həməşə Yahudilərlə də çox ünsiyyətdə olurdum. Onlar bizim Rəşid Behbudov mahnılarını çox sevərdi. Və ümumiyyətlə, Bakı mərkəzidir. Bircə söz mənim ömrümün sonuna qədər yadımda qalacaq. Deyir ki, sizlə bizim fərqimiz olur ki, İlham bəy, biz deyirik bu bizimdir, siz deyirsiniz bu mənimdir. Mənlər acından ölüb təhqar, bizlə də qalxıb dünyanı idarə edir. Niyə içirsiniz?
İndi biz ola, bugünkü biz olmak çok güzeldir. O şehitlerin ruhu karşısında yine de başlayarak, ben Azerbaycan'ımı okuyayım da, bu Rauf Hacı'yı, Enver Ali Bey'le Azerbaycan var. İlhan Bey, mikrofon işledi. Tamam, sana canım kurbanım, hiç özüm yok. Gel beni, biz, ben isterim ki İlhan'la biz kurtarak. Meclise, ama İlhan, gözde biz. Günay Hanım, Günay Hanım gel gel gel. Buradan biraz istedim ki özümü bir bağlıca buranı idare edin. Günay Hanım da ki, benim hem tələbəmdir, hem gözəl rəssamdır, qum rəssamıdır. Yəqin ki, ATV'de de görmüşsünüz qum rəssamı kimi. Hem rəssam, qum rəssamı, indi hem gözəl aktrisadır. Ondan başqa da gözəl də səsi var. Bayaları Xudayarın mağazını eşitdiniz yəqin Xudayar təsmini okuyanda. Mən həmin o Mir Səfəri, yazdığı şiirə əsasən bir musiqi də yazdı. O musiqi hamıya tanış musiqidir. Mən istərdim ki, onu sizin üçün səsləndirək. Buyurun. Burada Şahin oxumalıydı, Şahin İsmail bu mahnını. Olmadığına görə mən məcburam oxumağa, mən müğənni deyiləm. Yol gedirəm, yurda sarı, bu yol mənə tanış gəlir. Ömrümü etmişəm yarı, bu yol mənə tanış gəlir. Dağlar düzülüb halıya, bənziyir sanki qalıya. Bircə ayrılıq olmaya, bu yol mənə tanış gəlir. Hacı, fikir eləmə çox, sən görən kəslər indi yox. Harda olsam çox qalma çox, bu yol mənə tanış gəlir. Thank you.
Bu ses gelir bu satacak. Allah Teala ona şefa versin. Şehitlerimize rahmet eylesin. İlham Bey, söz senindir. Azerbaycan manasından biz çıkarırız. Gözün kimi bir karlıydın ucunda varın. Üstüne bir yara aşıktır yaşın. Allah Teala sizi Azerbaycan'a çok görmesin. Sağ olun.